Hər vaxtınız xeyir əziz izləyicilər, sizinlə mənəm Sümbül Hüseynova. Ekstra müsahibəmizin növbəti qonağı psixoloq Aygül Məlikovadır. Salam Aygül xanım. Salam, hər vaxtınız xeyir olsun. Son zamanlarda dilimizə düşən narsizm nədir? Narsizm bir şəxsiyyət pozuntusudur. Son dönəmlərdə insanların bir-birlərini tanıyıb-tanımadan, bir-birlərinin təməl problemlərinə bələd olmadan, hətta əgər bir münasibətdə zərər verən tərəfdirsə, özünü çox sevirsə, özü haqqında çox informasiyalar paylaşmağı sevirsə, bu insanın narsist olduğunu düşünürlər və zaman-zaman da hətta bir-birlərinə biraz daha ağır danışmaq məqsədi ilə təkramiz ifadə olaraq da narsist ifadəsindən istifadə edirlər. Əslində, narsizmin özünün bir hekayəsi var və bu hekayədə isə əslində bir nərgiz gülü olduğu və nərgiz gülü olaraq cəzalandırılır, bir belə deyək də, mağaraya onu bağlayırlar və mağaraya bağlayandan sonra isə sevgiyə qarşılıq vermədiyi üçün onu sevən insan bir su gölməçəsinə çevrilir və su gölməçəsinə çevrilən zaman isə narsus özünü görür orada və özünə heyran olur və bundan sonra isə ölür, öləndə isə bir nərgiz gülünə çevrilir və beləliklə narsist sözü də buradan yaranmış olur bir hekayə olaraq. Təməldə biz narsistləri özlərini heyran, özlərini aşırı dərəcədə çox sevən biri olaraq bilirik, amma əslində bu tam da belə deyil. Narsistlər normalda və əslində özlərini sevmirlər. Sadəcə olaraq ətrafdakıların gözü ilə baxdıqları zaman ətrafdakıların onları çox sevdiyini və ətrafdakıların onlara heyran olduğunu düşünürlər. Və bunu sübut etmək üçün də hər dəfəsində özlərindən çox yüksək məqamdaymış kimi bəhs edirlər və bu yüksək məqamda bəhs etdikləri üçün də bəzən insanlar tərəfindən qəbul görmürlər. Narsizmin yarama səbəbləri nədir? Genetik faktorlardır, yoxsa ətraf mühit, tərbiyə aldığımız şəraitdir? Narsistliyin yaranmasının təməl səbəbi bu bir neçə punkta ayrılır. Elmi tədqiqatlar sübut edir ki, 64% ehtimalla genetik faktora əsaslanır. Bir gendə, anada, atada, birilərində varsa bu özünü yansıdır. Bir digər araşdırmalar sübut edir ki, sevgi görməyən, sevilməyə layiq olmadığını düşünən, durmadan təhqir olunaraq böyüdülən bir uşaq varsa, onlarda da beyində parçalanmalar yaranır, narsizm və yaxud da bipolar pozuntu olaraq da öz əksini tapır və yaxud da ki, aşırı dərəcədə çox sevilməkdən, popoflanmaqdan, ondan daha dəyərli birinin olmadığını göstərmək məqsədi ilə də uşaqlar yetişdirilirsə, bu zamanda narsizm formalaşa bilir. Amma təməldə bu bir şəxsiyyət pozuntusu olduğu üçün şəxsiyyət pozuntuları zaten ya genetik faktorundan ya da böyüdüyü mühit faktorundan inkişaf edir və böyüyür. Bunun təməl səbəbi isə biz ana bətnində formalaşarkən zəkamız ana bətnində 53% formalaşır. Doğulandan sonra isə 47% isə sosial mühitdən, yetişdiyimiz mühitdən, ailəmiz tərəfindən, bizə öyrədilən şeylərdən sonra həmin o zəkamızın 47% formalaşır. Bu zəkə formalaşarkən də biz baxırıq nəyə, zəkə necə olur, addım-addım, pillə-pillə, 7 faktordan gedir, 7 faktorla irəliyir. Və bu 7 faktorun birincisi də toxunsallıqdır, sevginin ötürülməsidir, uşaq doğulduğu zaman o bağın formalaşmasıdır, xüsusilə bağlanmanın da özünün növləri var və bu narsistliyin də digər əlamətlərində, digər növlərində də həmin bağlanma öz əksini tapır. Və güvənli bağlanma formalaşır. Bu güvənli bağlanmanın təməl səbəbi isə ananın uşaq ilə birlikdə keçirdiyi zaman dilimi, ona olan sevgisini ötürməsi, bölüşməsidir. Bəzən valideynlər bunu ya aşırı dərəcədə edirlər və yaxud da tamamilə etmirlər. Və bu güvən duyğusu sarsıldığı zaman isə yetişkinlik dönəminə doğru irəliyəndə sevilməmə, istənilməmə kimi problemlərə gətirib çıxardır və güvənsiz bağlanma yaradır, çəkingən bağlanma yaradır, yəni özlərini bir yerə, bir insana aid hiss etməmə kimi problemlər gətirir və daima axtarışda olurlar, araşdırırlar və beləliklə də özlərində bir əksikliklər görməyə başlayırlar ki, bu əksikliklər də zamanla narsizmdə ya intellektual narsistlik, cinsəl narsistlik, bədənsəl narsistlik, göstərişə bağlı olan narsistlik kimi digər səbəblərdə də bağlanma tərəfləri təməl rol oynayır. Bu cür insanlarla necə davranmaq lazımdır?
Mən sizə deyərdim ki, bu cür insanlar ilə hətta necə davranmaq lazımdırdan daha önəmlisi isə bu sual belə deyərdim, belə cavablandırardım ki, hansı tip insanlarla narsistlər daha yaxşı yola gedirlər. Asılı şəxsiyyət tipləri var ki, asılı şəxsiyyət tipləri ilə narsist münasibətləri daha uğurlu alınır və daha qopmaz şəkildə irəliləyir. Çünki narsistlər daima öz dediklərini yeritməyi sevən, özlərinin daima təriflənməsini istənən, daima göz önündə olmağı sevən insanlar olurlar və bu insanlar ailədə fərqli, cəmiyyətdə fərqli cür inteqrasiya edirlər. Narsizmin fərqli formaları varmı? Varsa bu formalar bir-birindən nə ilə fərqlənir? Gizli narsistlər var. Gizli narsistlər, məsələn, ilk forması budur, gizli narsistlər. Gizli narsistlər cəmiyyətdə ideal insan olaraq tanınırlar. Hər şeyi rahat şəkildə həyata keçirdən biridirlər və bu insanları zaman-zaman narsist olduğunu anlamaq çox çətin olur. Çünki narsistliyini evin içərisinə yansıdır, çölə yansıtmır. Bunu da adətən öz valideynindən öyrənir ki, valideynim evdəkilərə belə bir kobud ifadə ilə də səhqanut dururdular, amma kənardakılarla ideal münasibətdə idilər və gizli formada irəlilədiyi üçün, yəni onun damarına basmayana qədər, gizli formada irəlilədiyi üçün də ətrafdakı insanlar bunun fərqinə vara bilmirlər. Amma asılı şəxsiyyət tipi ilə narsist biri münasibətini davam etdirirsə, dostluq münasibəti ola bilər, sevgili, ailə həyatı qurma münasibəti ola bilər. Asılı şəxsiyyət tipləri zaten birinin himayəsində olmaq ehtiyacı duyduğu üçün və onlar özlərini daima təhqir olunmağa layiq bildikləri üçün, mən onsuz yaşaya bilmərəm düşüncələrinə inandıqları üçün narsistlərlə həyatlarını davam etdirmək çox normaldır. Amma gəlin görək, burada digər insanlara nümunə gətirəndə bəzi insanlar var ki, cəmiyyətdə o insanlar ümumiyyətlə narsistləri qəbul etmirlər. Onlar tərifləndiyi zaman və yaxud da ki, onlara hər hansı bir sözlərini dediyi zaman onları tamamilə kənarlaşdırmağı düşünürlər. Və bu baxımdan da onlarla dil tapmaq, narsist olduqlarını bilmədən dil tapmaq çox çətin olur. Amma qarşımızdakı birinin narsist olduğunu biləndən sonra isə mən daima bir şey deyirəm ki, bəzi insanlar var ki, bu insanlar biz onların görünüş olaraq normal görürük, amma o insanların ruhsal durumları sanki içkili birini xatırladır bizə. Məsələn, içkili biri bizə bir söz dediyi zaman, bir hətta kobud ifadə işlətdiyi zaman içkili olduğu üçün nə deyirik? Bu zaten içkilidir və onun çox da fikir verməmək lazımdır deyə düşünürük və dediyini də önəmsəmirik. Problem nə zaman qabarır? Biz onun dediklərini önəmsədiyimiz zaman, davranışlarını önəmsədiyimiz zaman, narsistləri narsist olaraq görüb, bu insanın narsist olduğunu anlayandan sonra isə zaten problemlər buradan həllini tapmağa başlayır. Ki, narsistlər onsuz da özlərində ki, problemin fərqində deyirlər. Fərqində olsalar bunu etməzlər. Öz etdiklərini normal qəbul etdikləri üçün biz bu insanlara narsist deyirik. Tam olaraq necə anlayaq ki, qarşımızdakı narsistdir? Tam olaraq necə anlayamağımız üçün ilk öncə narsistlərin növlərini bilməliyik. Çünki siz salamlaşma məqamında, məsələn, ghostingdən, bombingdən danışdınız. Bəzi insanlar var ki, bu insanlar xüsusilə, məsələn, narsistlərdə də bu aiddir, bombingdə də aiddir ki, manipulyativ şəxsiyyətdirlər və onlar manipulyasiya etməyi çox sevirlər. Düzdürmü? Və bu da bir mənalı olaraq münasibətlərə yansıyır. Çünki narsistlər də manipulyativdirlər, amma bir münasibətin bitdiyini anladıqları anda əllərindən gələn fədakarlıqları edirlər ki, bu istər biraz fədakarlıq kimi olsun, istərsə də biraz daha kobudluq versiyasında olsun, qarşısındakı əzərək yanında saxlamağa çalışsın. Bu narsistlərdə var. Amma bombingdə bu yoxdur. Bəs bombing nədir? Bombing sadəcə olaraq onu təhqir etmədən, sadəcə manipulyasiya edərək yanında saxlamaq istəyəcək, onu həqiqətləri inandırmağa çalışacaq, onun gördüklərinin xəyal olduğuna inandırmağa çalışacaq.
Mən bayaq sizə gizli narsistlərdən danışdım. Bir də var ki, göstərişli narsistlər. Göstərişli narsistlər adətən göstərişi sevirlər və özündə də, ətrafında da göstərişli insanların olmağını istəyirlər. Normalda təbəqə olaraq yüksək təbəqəli olan insanların yanında özləri ilə eyni bildikləri üçün aşağı təbəqədən gördükləri insanları əzməyə daha çox üstünlüyü tuturlar və biz burdan belə bir yola çıxa bilərik ki, onlar maddi anlamda üstünlüyü sevirlər və maddi olaraq güclünün yanında yer alırlar, amma zəifin yanında yer almazlar. Bəs zat normal insanlar necədir? Zəifə də maddi anlamda güclü olana da, yəni maddi və mənəvi anlamda hər ikisində güclü olan da fərqi yoxdur. Hər ikisi ilə də eyni münasibətə girərlər. Məsələn, var bədənsəl narsizm. Bədənsəl narsizm nə deməkdir? İnsanları yalnız maddi anlamda deyil, görünüş baxımından, geyim tərzi baxımından alçaltmağı sevən, o insanlarla ünsiyyət qurmaq istəməyən, məsələn, əgər biri çox gözəl geyinib keçinirsə, onunla çox rahat ünsiyyətə girəcək, onunla hər şey qaydasındaymış kimi davam edəcək. Amma biri, əgər çəkisi biraz artıqdırsa, geyimi çox sadədirsə, o insanları təhqir etməyi və o insanları əzməyi daha çox üstün tutacaq. Məsələn, görsəllə, bədənsəl narsistin burada nə fərqi var? Görsəl narsistlər maddi anlamda görüntüyə üstünlük verirlərsə, bədənsəllər isə görünüş baxımından olan narsistlərə üstünlük verirlər. Var intellektual narsistlər. İntellektual narsistlər isə özlərinin inandığı bir ideologiya var. Bu, dini fəlsəfə ola bilər, bu və yaxud da elmlə, akademik səviyyə ilə bağlı ola bilər. Akademik tərəflərini yüksətmələrinin səbəbi birilərinə bir şey öyrətmək deyil. Məsələn, biz bugün burada bir elmi müzakirə eləyirik və etdiyimiz araşdırmalar nəticəsindən həm siz öz tərəfinizdən, həm mən bir mütəxəssis tərəfindən insanları maarifləndirmək üçün bir çalışma edirik. Amma intellektual narsistlər isə birilərini elmi öyrətmək, birilərinə bir şeyləri izah etmək üçün deyil də, qarşısındakı insanı əzmək məqsədi ilə bu öz ideologiyasını, istər fəlsəfi, elmi, akademik səviyyəsini o yüzdən artırmağa çalışır ki, mənim savadım səndən daha üstündür və sən məndən daha yaxşı bilmirsən. Və yaxud da mənim dini biliyim səndən daha yaxşıdır, sən məni bilmirsən. İstər elmi tərəf olsun, istər dini tərəf olsun, hər ikisi o qədər dərindir ki, heç kim tam anlamıyla deyə bilməz ki, mən bu elmi tam şəkildə bilirəm. Məsələn, mən 15 ildə çalışan bir psixologam, amma mən belə deyə bilərəm ki, mən psixologiya elminə tam dərindən bələd deyiləm. Və yaxud da siz jurnalist olaraq çalışırsınız və siz deyə bilməz ki, mən jurnalist elmini çox dərindən bilirəm. Amma intellektual narsistlər bunu əzə-əzə deyirlər ki, xeyr, ən gözəlini mən bilirəm, ən yaxşısını mən bilirəm, siz bu barədə heç bir şey bilmirsiniz. Var cinsəl narsistlər. Cinsəl narsistlərin üstünlüyü verdiyi tərəflər nələrdir? Məsələn, durmadan cinsəl münasibətlərə üstünlüyü verən insanlar var. Hər gün biri ilə bir münasibət yaşamaq istəyən biriləri var. Evlilikdə durmadan xəyanət edirlər və yaxud da həyat yoldaşları deyir ki, mən anlamıram, bu nəyə görə belə bir addımlar atır və yaxud da ki, hətta statistik araşdırma etsə, görəcək ki, keçmişə nəzərən qadın xəyanətlərinin sayı da çox artıb və bu hal qadınlarda da olur, hər gün biriləri ilə danışmaq istəyi var. Çünki o bir cinsəl münasibət yaşadığı zaman, bir münasibət yaşadığı zaman qarşısındakı insanı əzməyi, ona təhqir etməyi, burada söhbət tək cinsəl həzdən getmir, buradakı söhbət eyni zamanda mənəvi aldığı həzdən gedir ki, onu təhqir etdiyi zaman, alçaltdığı zaman öz istədiyinə nail olur. Çünki ailə içindəki münasibətdə bunu görüb. Ana və atanın arasında olan münasibətdə durmadan bir-birlərini təhqir edirlər və durmadan bir-birlərini təhqir etdikləri üçün də münasibəti bu formada beyin normallaşdırmağa başlayır. Var bədbin narsistlər, yəni depresiv olurlar onlar daha çox və düşünürlər ki, həyatdakı ən pis şeylər onların başına gəlir. Məsələn, ən uğursuz insan olardılar, ən hər şeyi dərinlərdə yaşayan onlardılar, onların həyatı qaydasında getmir. Amma yenə də özünün buna layiq olmadığını düşünür, özünü çox yüksəkdə gördüyü üçün və burada da bir dəyərsizlik duyğusu da bərabərində gəldiyi üçün düşünür ki, o bu həyata layiq deyil, o bu yaşantıya layiq deyil, o bunları yaşamamalıdır və nə etsə də həyatdakı ən bədbəxt insan onlardır və bədbin narsistlər də bu tərəfdən tanımlaya bilərik ki, həyatında baş verən ən uğurlu bir şeyi belə
zövq almırlar və bəyənmirlər. Bunu əzərək insanlara göstərirlər, təhqir edərək insanlara göstərirlər, özlərini onlardan üstün tutaraq daha üstün üstünlüyü təşkil etdiyini düşünürlər. Var mənəvi narsistlər. Mənəvi narsistlər, hər nə qədər adı mənəvi narsistlər olsa da, öz mənəvi duyğularını önəmsəyirlər və başqalarının ötürdüyü mənəvi duyğuları çox önəmsəmirlər. Çox da diqqətə almırlar. Və çox da diqqətə almadıqları üçün və bunun fərqində olmadıqları üçün dünyanın onların ətrafında döndüyünü düşünürlər. Və ilk açıqlamamda da dediyim kimi, narsistlər əslində özlərini sevmirlər. Ətrafdakıların onlara göstərdiyi münasibəti tərəfindən sevildiyini düşünürlər və bu münasibətdə sevildiyini düşündüyü üçün də mənəvi dəyərlər onlar üçün sıfırlanır. Məsələn, bu tərəflərdən artıq diqqət edərək, bəlkə də indi sadaladıqlarımdan kimsə ya özündə, ya ətrafında, ya tanışlarında, ya qohumlarında birini gördüyü zaman və yaxud da valideynlərindən artıq anlayacaqlar ki, əslində mənim valideynim, mənim sevgilim, mənim yoldaşım, mənim nişanım, mənim rəfiqəm necə bir narsist insandır, hansı tipinə uyğundur narsist. Sosial mediaların, müasir texnologiyaların narsistlik davranışlara təsiri nə qədərdir? Baxın, burada bayaq sadaladığınız ghosting-dən əlaqəsi var. Sosial mediada insanlar sosial media üzərindən birləri ilə tanış olurlar və heç görüşmürlər. Bir müddət münasibət çox gözəl irəliləyir, bir müddətdən sonra adam yoxa çıxır və yaxud da qadın yoxa çıxır. Gedir bir başqası ilə münasibət qurur və qarşı tərəf isə özündə bir səbəb axtarır. Nə oldu, nə baş verdi, sən mənə heç bir reaksiya vermədin və yaxud da sən mənə heç bir söz demədin ki, sən nəyə görə yoxa çıxdın. Baxın, bu həmin o ghosting dediyimiz tərəfidir. Yəni, sanki bir anda adam ruh olur və belə bir insan yoxdur. Qarşıdakı insan isə anlamağa çalışır. Hər şey qaydasındadır. Sən niyə məni bir anda tərk etdin? Bu isə narsizmin, bayaq qeyd elədiyim, cinsəl narsistlərlə əlaqəli olan bir şeydir. Bir yerdə həzzini tamamlayır və yoxa çıxır. Bu xəstəliyin müalicəsi mümkündür mü? Müalicəsi var və çox ağırdır və çox çətindir. Nəyə görə çətin və ağırdır? Birincisi, ağırlıq dərəcəsinə görə özünə və yaxud ətrafına zərər verəcək dərəcədə irəliləyir və dərman müalicəsi olmalıdır. Ağırlıq dərəcəsinə görə ehtiyac varsa, hətta deyərdim, yatılı reabilitasiya qəbul etməlidir. Psixoloji terapiyalarda isə hər birində sonda uğurlu nəticə almaq mümkün deyil. Bunun səbəbi isə özlərində var olan təməl problemləri görməməkləridir. Bir xəstəlikdən biz nə zaman geri dönüş əldə eləyə bilərik bir həkim cərrah tərəfindən? Xəstəliyi var və gözlə görülür, düzdürmü? Psixoloji narahatlıqlarda da patientlər özlərindəki problemi görüb qəbul etdikləri zaman bir problem həll olunmuş ola bilər. Amma bir yaxın çevrəsi tərəfindən terapiyaya gətirilirsə, ailə münasibəti dağılır və dağılmasın deyə bir fədakarlıq edir və tamam manipulyasiya etməyə çalışır ki, bu münasibət davam etsin. O yüzdən də artıb terapiyaya gətirilirsə, təbii ki, özündəki qüsuru görmədiyi üçün o terapiya uğursuz alınır. Nə zaman ki, özündə problemi görməyə başlayırsa, bəli, ətrafdakılar və yaxud da burada bərabərində ətrafdakılar mənə zərər vermək istəyir, bərabərində artıq başlayırsa, bu zaman çətinliklə olsa da bu problemi haradasa deyərdim, üstəsindən gəlmək olur. Çox sağ olun Aygün xanım vaxtınızı ayırdığınız üçün. Mən təşəkkür edirəm. Belə əziz izləyicilər, ümid edirəm ki, müsahibəm sizin üçün də maraqlı oldu. Bizdən bugünlük bu qədər. Sağ olun, salamat qalın.